Daxili İşlər Nazirliyi və Dövlət Sərhəd Xidmətinin əməkdaşları tərəfindən birgə keçirilən növbəti əməliyyat nəticəsində qaçaqmalçılıq yolu ilə ölkə ərazisinə gətirilən külli miqdarda narkotik maddələrin qanunsuz dövriyyəyə buraxılmasının qarşısı alınıb. Füzuli rayonunun Qaradağlı kəndi ərazisində keçirilən tədbirlərlə İran İslam Respublikasının vətəndaşı 1980-ci il təvəllüdlü Fərhadi Hüseyn Qula Məhmədoğlu narkotik maddələrin qanunsuz dövriyyəsini təşkil etməkdə şübhəli bilindiyi üçün saxlanılıb. Ondan 35 kilogram tərkibi psixotrop maddələrlə zənginləşdirilmiş, qurudulmuş marihuana, metamfetamin və 360 ədəd psixotrop tərkibli metadon həbi aşkarlanıb. Hüseyn Fərhadi ondan aşkar olunmuş narkotik vasitələri həm yerlisi Nadir adlı şəxslə qabaqçıdan əlbir olub razılaşmaqla sərhəd bölgəsində yerləşən Füzuli rayonuna çatdırdığını bildirib. Qeyd edək ki, saxlanılan şəxs narkotikləri bu məqsəd üçün xüsusi hazırlanmış motoparaplan vasitəsilə keçirməyə cəhd göstərib. Mən Fərhadi Hüseyn, İranın vətəndaşı, paramotor bilən qəldom Azərbaycana nəşə keçirmək. Təxminən 34-35 kilo var idi. Nəşəni Nadir mənə vermişdir ki, Azərbaycana keçirmişdir. Sonra polislər mənə tutdu. Faktla bağlı Cinayət Məcəlləsinin 206.3.2 və 234.4.1-ci maddələri ilə cinayət işi başlanılıb, saxlanılan şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Əməliyyat istintaq tədbirləri davam etdirilir.